Hər kəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz, yepyeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyunçumuz Can Yaman'dan yeni paylaşım gəldi. Mühtəşəm oyunçumuz Can Yaman'ın çəkildiyi Sandokan dizisinin kamera arkası çəkimlərindən olan yepyeni görüntüləri sizlər üçün Mağazin TV kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Arkadaşlar, videomu bəyəndiyseniz kanalımı izləməyi və bildirimləri açıq tutmayı unutmayın. Şimdilik bəndən bu qədər olsun. Yeni videomuzda görüşmək üzərə. Xoşça kalın.